Ucar rayonunda ölümlə nəticələnən yol qəzası baş verib. APA-nın məlumatına görə hadisə Bakı-Qazax yolunun Ucar rayonunun Müsüslü kəndində keçən hissəsində qeydə alınıb. Avtoqəza nəticəsində 5 nəfər ölüb, 2 nəfər xəsarət alıb. Hadisə zamanı Mercedes Vito markalı avtobusla Volvo markalı yük maşını toqquşub. Avtoqəza nəticəsində 3 nəfər Zaqatala rayonu sakini 1985-ci il təvəllüdlü Eyvaz İbrahimoğlu İbrahimov, Xaçmaz rayon sakini 2002-ci il təvəllüdlü Rəcəb Raminoğlu Mustafayev və Hürü adlı qız aldıqları ağır xəsarətlərlə Ucar mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər. İbrahimovun xəsarətləri ağır olduğundan o xəstəxanada dünyasını dəyişib. Hürü isə Göyçay rayon xəstəxanasına aparılıb. Qeyd edək ki, şəxsiyyətlərə müəyyən edilməyən daha 4 nəfər hadisə yerində dünyasını dəyişib.